Gəncə şəhərində intihara cəhd hadisəsi baş verib. Qafqaz İnfo'nun verdiyi xəbərə görə şəhər sakini 1960-cı il təvəllüdlü Rəcəbova Məxmər Əhməd qızı yaşadığı evdə həyatına qəsd etmək məqsədi ilə sirkə turşusu içib. O, şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Qadın hazırda koma vəziyyətindədir. Məxmər Rəcəbovanın ürək və sinir xəstəliyi nəticəsində psixoloji sarsıntı keçirdiyi və bu səbəbdən özünü öldürmək istədiyi bildirilir.